İyulun 16-sında səhər saatlarından başlayaraq Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində Ermənistan silahlı qüvvələrinin bölmələrinin mövqelərimizə yenidən hücum cəhdi olub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Eyni zamanda rayonun Ağdam, Dondarquşçu və Vahidli kəndləri iri çaplı silahlar və min atanlardan atəş atılıb. Mülki əhali arasında xəsarət alan yoxdur. Hazırda bu istiqamətdə döyüş gedir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. İstimaiyyətə əlavə məlumat veriləcək.